Üçüncü məsələ. Sonra gəlir təlbiyə. Eşitmisiniz? Ləbbə sözündən təlbiyə. Təlbiyə, əziz qardaşlar, ehrama girdikdə, ehrama girdikdə tələffüz olunan sözdür. O deyir ki, Ləbbeyk Allahumma umratan. Au Ləbbeyk umratan. İndi biz ümrə ziyarətində danışırıq da, bu həccə aiddir. Ümumiyyətlə qeyd edeyim ki, həcc ümrə demək olar ki, əksər hallarda, vəziyyətdə demək olar ki, əhkamlar eynidir. İstisnalar var təbii ki. Lakin bunlar hamısı eynidir. Ehram niyyətdir. Ehram nə idi? İbadətə niyyətdir. İbadətə girmək üçün edilən niyyətə ehram deyirlər. Amma təlbiyə sözdür. Yəni, sən bu ibadətə girəndə həmin o niyyəti tələffüz edirsən yoxsa yox? Təlbiyə budur. Təlbiyə həmin o ehrama niyyət edəndə təlbiyə o niyyəti tələffüz etmək deməkdir. Başa düşdünüz? Yəni, təlbiyə nədir? Təlbiyə ümrə ibadətini etmək üçün ehrama girdin, niyyət elədin. Təlbiyə də sözdür. Ləbbeykə umratan sözüdür. Təlbiyə, ləbbeykə Allahumma umratan sözüdür. Həmin bu tələffüzdür. Bu niyyəti sözdə deməkdir. Təlbiyə budur. Başa düşdünüz? Yəni, xulasatul qavl. Niyyəti qəlbdə etdikdən sonra tələffüz etməyi deyirlər təlbiyə. Sual. Həmin bu təlbiyənin, tələffüz etməyin hökmü nədir? Hökmü. Bu barədə alimlərin 3 məşhur görüşü var. Birinci görüşdə olan alimlər deyiblər ki, rokundur. Rokun. Etməsən, ibadət yoxdur. Rokun budur yəni. Yəni, akt olmur. Rokundursa, sən girə bilmirsən niyyətə. Yəni, ibadətə girə bilmirsən. Yəni, rokun budur yəni. Bu görüşü İmam İbn Abdülbar Rahimahullah Sufyan Əs-Səvriyə nisbət edir. İkinci görüşdə olan alimə deyiblər ki, vacibdir. Rokun deyil, vacibdir. Çünki rokunla vacib arasında fərq var. Yəni, təlbiyəsiz ehram sayılır, amma günah yazılır sənə. Vacibdir. Vacibdir. İkinci görüşdə olan alimə deyirlər ki, sayılır. Yəni, vacibdir. Vacib olduğu üçün tərk edibsə, insana günah yazılır, amma boynuna fidyə düşür. Bəli. Daha doğrusu, dəm vacib olur. Heyvan kəsmək. Bu görüş hənəflərin görüşüdür. Nə idi? Vacib. Bir qrup alimlər də deyiblər ki, təlbiyə, təlbiyənin hökmü müstəhəbdir, sünnədir. Tərkində problem yoxdur. Gəlsən, yaxşıdır. Gəlsən, yəni etsən, yaxşıdır. Bu görüş İmam Şafinin və İmam Əhmədin görüşüdür. Müasirlərdən Şeyx İbn Baz və Şeyx İbn Hüseymin bu görüş tərcih ediblər ki, sünnədir. Yəni, məsələ, Allahu aləm, ictihadi məsələdir və görüşlər müxtəlifdir. Hətta Muhammed Əmin Əşşənqeyt Rahimahullah, Adva-ül Bəyanin sahibi, təvaquf edib hökümündə. Təvaquf edib, dayanıb hökümündə. Allahu aləm, mənə gəlib çatana görə Allah daha doğrusunu bilir, üçüncü görüş haqqa daha yaxındır. Sünnə olma görüşü haqqa daha yaxındır.